Kuram haqqı bezmişəm. Belə olmazdı bacı, Kuramam dostum. Sinir sistemlərim çoxdur, görürsən, Allah Allah, psixi problemlərim var üzə mənim. Əsəb keçirdirəm mən bu yerdə, Kuramam dostum. Nə internet var, nə Wi-Fi var, nə andraqası, kondisioner var. Nə oldu, bu qaşınmadı? Vay, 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 vay. Rəhmətli Durxan kimi nə qədər deyinirsən, az sən? Az sən kimi deyimsən, az? Az, nə qədər? Rəhmətli Durxan da belə deyinirdi. Qoşulur da almaxama, bütün günü deyinirdi. Allah, Allah, yoxuşum mənim dərək taxıda. Görürlər, TikTok gələm, mənə ev vermirlər. Quran haqqı mənə ev vermirlər. TikTok gələm deyə mənə ev vermirlər. Valla, mən olsa mən də vermərəm. TikTok gələm deyə mənə ev vermirlər, ay qacı. Mən olsa mən də vermərəm. Niyə? Niyə ki? Sən də düşünərsən, dostan bəlli döyür. Gəl, mən sənə öz evimi verim, amma Binəqədidədir. Gəl, evin bulun vaxtı-vaxtında. Gəl, Binəqədidədir. Açıq o Binəqədidə soğudur. Aa, za, sənə gül kimi remontda ev verirəm, ey. Azı kiraya versən mənə ver, də nə olar ki? Kiraya verməm, boş deyə. Boş deyə. Yoxa kiraya gedim daha, mən belə istəmirəm. Ey, boş deyə, kiraya kim qalmır? Mən gələndən gələni qalıram. Amma Binəqədidədir. Özün gələndən gələrəm. Hə, amma Binəqədidədir, yəni. Olsun deyə, boşsun. Gey, Binəqədidə qalarsa, ha? Ne qalmıram, mən sonra reklama şəhərə gəlim. Doğrudan qalarsan. Uzaq da öyrək bir dəqiqədə. Vasmoydan mən maşından 7-8 dəqiqə. Mən Vasmoy... Ay xanım, Ülkər xanım silinməyib, təzə səhifə açdıq ona. Arbanın səhifəsi getdi, 5-3 cəmatın ahını idi öz. Yoxa, mən zarafatsız ev tapın, onu oraya şaqlar. Allah haqqı taparam, o problem deyir. Ev nədir? Maklilər əlimizin əlində. Siz də səhv tapın. Mənim tanışlarım var da, tanışımla düzəldəcəm sənə ev. Xəstə deyir. Yenə yaxsızdır. Deyirəm, mən tanışımla düzəldəcəm sənə ev. Xəstəsən sən, git başı vurdu varam. Mənə Allah, qaqlarız, burada set yoxdur, ürəyim sıxılır. Ha tərəfləri istəyirsən? Ay, da, bəlkə sən xırdalana göndərim. Xırdalana istəmirsən, gib TikTokerlərlə qonşu olarsın. Xırdalana... Yox, Qırdala çox uzaqdır, yox. Maklirzadan səni təxmin yazıb burada biri. Mən sabah danışaram. Tanışlar var da danışaram onun üçün, problem deyil. Ay, ma, buradasa, mama. Mama. Ay, Qırdalan yazan, alın burada Qırdalanda qalmaq. Ləmin, xıbı dirəmi səni, sənin WhatsApp-dakı. Mən mama buradadır. Bir əqədə yaxşıdır. Mənə də ev təb. İlham, mənə maklirzə də alın, səhət tapın. Bizim evlərə yaxşı yerdə, götür onu. Götür bunu buradan, təbilətlə gülüb. Ay, oradan stonsuna qızı gəlir. Doğrudan internetin həpsi də az kesilir bu, 2 dəqiqədən bir. Az öncə mənə, yoxca bezmişəm, burada yanı. Ləmə, interneti limitsiz al da. Ay, bacım, limitsiz necə internet alırlar arzım? Eşək, pul verib alırlar, limitsiz. Limitsizə pul verib alırlar. Tuban verib alırlar, mən də pul verib alıram da. Yəqin sənin yaşadığın ev, evlərin binalar çoxdur yanında, yapış-yapışdır. Hə? Çoxdur, hə, yapış-yapışdır, hə. Hə, ona görə pis tutursun. Məni tapdı, camat şıllaq atır. Bir sən neyini, mən sənə deyim, Wi-Fi çəkdir ora. Deyirəm, evdən çıxmasın, deyirəm, Wi-Fi çəkdir onu. Güclü Wi-Fi çəkdir də xəstə, gücləyi. Ay, bacı, evdə set yoxdur. Güclü Wi-Fi nədir? 35 manatlıq internet götürmüşəm. Bəs necə olur, qonşunun interneti ilə deyirdim, girirəm, yaxçı idi. Mən qonşunun internetinə girmirəm, ailin girir. Bəs deyirdin, yaxçıdır? Ailin girir, uşaq üçün yaxşıdır, TikTok üçün poxdur o internet. Qonşun Wi-Fi səncə burada necə tuta bilir, mən diqlə fikirəm. Məntiqlə fikirləşirəm. Qov fikirləşirəm. Ki sən də başlayın. Sən də başlayın. Ay, sənin atam atı ola, döktün sütü.
Otobatuva. Niye gelirim? Ben basayım mı şeyi mi ya? Bir de ben ana ana da dedi. Aşağı. Ödüm ben ne diyorum? Bu da. Çünkü şu an günüm karayı.